geçen ilin oktyabr ayında Praga ve Soçi görüşlerinde Ermənistan Azerbaycan'ın ərazi bütövlüyünü, suverenliyini resmen kabul edip ve kabul edip ki Azerbaycan ile Ermənistan arasında sərhədlər 91-ci ilin Almata bəyannaməsi əsasında həll olunmalıdır. O da nəyi göstərir? O da göstərir ki, müttəfiq respublikalar arasında olan sərhədlər dövlət sərhədləri sayılır. Beləliklə, bax, bu adımı, rəsmi adımı atmaqla Ermənistan, yəni rəsmən Qarabağı Azərbaycanın ayrılmaz hissəsi kimi tanıyıb. Vaxtı ilə Qarabağ Ermənistandır və nöqtə deyən Ermənistan bugün Qarabağ Azərbaycandır və nida sözlərimizi təkrar etməlidir. Çünki əgər A deyibsə, B də deməlidir. Almata bəyannaməsini əsas götürüb bunun üzərində sülh müqaviləsinə hazır olduğunu göstərən Ermənistan artıq rəsmən bəyan etməlidir ki, Qarabağ Azərbaycandır. Telman bəy, Azərbaycan prezidenti deyir ki, A deyibsə, B də deməlidir. Yəni, əgər Azərbaycanın ərazi bütövlüyünü tanıyıram deyibsə, deməli, Qarabağla bağlı da mövqeyini ortaya qoymalıdır. Amma Paşinyan daxili təzyiqlərdən sanki ehtiyat eləyərək, Qarabağ məsələsi mövzusunda biraz daha həssas davranmağa, həssas danışmağa çalışır. Azərbaycan prezidentinin verdiyi bu mesajdan sonra sizcə Paşinyan doğrudan da bu fikri qəbul edib, Qarabağ Azərbaycandır və nida deyəcək, yoxsa bu proseslər hələ uzun müddət gedəcək? Prezident daha evvelki çıxışlarının birisində də əslində Ermənistan regionda 29 min kilometrlik o ərazidə hansı ki o ərazilərin də mütləq əksəriyyəti tarixi Azərbaycan torpaqlarıdır, türk müsəlman yurtlarıydı. Orada dövlət qurdular, proje bir dövlət qurdular ermənilərə. Orada yaşamaq istəyirsə, rahat yaşamaq istəyirsə Azərbaycanın ərazi bütövlüyünü qəbul etməlidir bir mənalı şəkildə. Bu sonuncu çıxışında da dövlət başçısının bunu açıq şəkildə görürük. Və bu mesaj Ermənistan tərəfindən alındı. Əslində Azərbaycanın dövlət başçısının, Azərbaycan dövlət ağlının o, belə deyək də, siyasi zəka nümunəsi sayıla biləcək həmlələri ilə əslində ermənilərin həm xarici havadarlarının, yəni ümid edirdilər ki, ermənilər Tehrandan Parisə yeni havadarlar tapacaqlar və özləri üçün daha əlverişli geosiyasi mühit yarandığı zaman təkrar bu işğalçı niyyətlərinə, siyasətlərinə davam etmə imkanları əldə edə biləcəklər. Amma Azərbaycan bütün müstəvillər üzrə bunları, bütün bu kartların hamısını onların əlindən aldı. Və Azərbaycan regionda ən qüdrətli bir ordu quraraq, əslində dünyanın saylı orduları arasında yer alaraq, türk ordu modelinə keçişdən sonra da, cənab prezident də bunu ifadə etmişdi, bunu da göstərdi ki, hər hansı bir təxribat əməli, hər hansı bir yeni bir revanşizm meyilləri Azərbaycan ordusunun dəmir yumruğu ilə qarşılaşacaq və Ermənistan hətta bundan sonra belə bir addıma atarsa erməni devlətçiliyinin iflası prosesi qaçınılmaz olacaq. Bunu da zaten Paşinyan son açıqlamasında qeyd elədi ki, biz Azərbaycanın ərazi bütövlüyünü tanımaqdan başqa yolumuz yoxdur. Çünki regionda qalmaq, yaşamaq, mövcudluğumuzu davam elətdirmək istəyiriksə, Türkiyə-Azərbaycanla normallaşma siyasətinə girməliyik. Amma Türkiyə-Azərbaycan məsələsində toxunacaq, Paşinyanla sizin dediyiniz kimi Azərbaycanın ərazi bütövlüyünü tanıyır. Açıqlamasını diqqətə yetirək, sonra fikrinizi davam etdirək.